bilirsen söyle. Sevmek dedin sevmedik mi? Aşka bu yol eğmedik mi? Bütün kötü huylara, hatta güzel dostlara senin için yer yapmadık mi?
tam olduğunu için Allah'ın verdiği adı. Bazı elemeyeceğim bak. Ha bu uzunlukta. Ha bu uzunlukta. Kaç akamın bir daha. Dur bak. Dur bak kalim. İşim var. Sayın işim. Dur bak kalim. Dur bak. Ma ma urba. Urba ma. Dayan. Rastik kalim. Ne kadar? Hani da. Rastik kalim. Daha kayma. Aa, ama hamur bir yapmayacak bir şey. Gel. Buyur. Bu bizim bayram uşakları. Azerbaycan şiiri.
Azerbaycan, Azerbaycan. Ben bir uşak, sen bir ana. O türkü bağlayam sana. Hansı senden, hansı yana. Ziba. Ey ustam da yuvam sensin. İlim, gülüm, obam sensin. Sıra dağlar gündere. Yürek açan menzere. Diren açan güvürmeli. Ne çoktur oylağım seni aralı yayın. Ay sağ ol. Var mı orada yine? Okuyası varsa eriyin. Var orada olacak da. Allah koydu. İnşallah. Mikrofon uzatma. Geçtim onu tutmağa. O beni tutmuş idi. Bahçanın ağacları. Bağ getirip uçarı. Çeper keçim yoğaştım. Kızıl güya dolaştım. Kızıl güyü dememiş. Nenesi geldi ben kaçtım. Kaç kaç kaç. Bana kaçtın. Kaç kaç. Kasalar da var bizim kasalar. Kasalar bağır bayramlar. Kasalar ne haber? Hey baba. Hello.
Çiçek. Yok ben 11 üstü kablosu gözüküyor. Alın buranın üstü. Ha. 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 نه بایرام خانه به هایی بود بایر شکلیش طبیعی طبیعی دسته و خانه خانه آمان خانه این کار کنید کپسل خانه ده Uşaklar. Beli vekili kuvvetli beli. Bir bakalım. Hadi bakalım. Hadi bakalım.
Allah hem beşebbele hoş yakışır bayramlara gelmeye kutmadın. Allah bayramımızın mübarek eylesin. Hoş gelmişsiniz. Allah Şamsettin'in canı sağ eylesin ki bu işi teşkil edipti bu adam. Onunla beraber kim eleyip de kim eziyet çekipse onların da canları sağ eylesin. Sağ olun, çok sağ olun. Böyle bayramlar maşallah her vakti hem meşe. Karşılama. Allah hoşbaxt eylesin. Amin. Amin ya Rabbi. Amin. Allah sakallarım. Buyurun. Biz çıkmasa da ya Rabbi size kısmet olsun. Allah, ona da mahsus. Biz senden fakir ediyoruz. Biz de elin yarası olsun. Elimizin aksakal, ah mülçeyi, Safiye hala. Çok sağ olun. Katın hala. Buyurun. Bir de her işe yarıyor. Peri hala. Ellerin var olsun. Şöyle iş ellerin birbirine hareket olsun. Buradan dayak yemesi. Hüseyin hala. Çok sağ olun, çok sağ olun, çok sağ olun. Söyleyeş mavdakları. Anlat hala. Elimizin ziyalısın mı yoldaşı? Yaşa. Sakla, adiyattan çıktı. Fecan hala, ooo, dağ kartalı. Buyurun, buyurun. Hava hala, bak onun anası. Ooo, gülüm kana oluptu. Sağ ol. Ooo, sağ olun, sağ olun, sağ olun. Çok sağ olun. Ha, ana bizim kendimizin... Həkimi, Ənvər doktorun oğlu, ana, oğlu atası iştirak eləmədi, oğlu iştirak edir, çox sağ olsun, gələn qədəmləri var olsun, çoxlu bayramları çatsın, bayram nəfəsli bayram qədəmi bayramımız bir daha mübarək, çox sağ olun, çox sağ olun. Alnı açıq, üzü ağıq gələn bayramlar qeydirmək, Allah sizə qismət eləsin. Allah, bayramlara çıxasınız olun. Kəndimizə qoru yeri, yaddan qaldı burada. Sağ olun, niye böyle temperatür alıyorsun? Yok, yok. Sağ olsun, sağ olsun. Kazanla beraber ömrü olsun. Kazana möhkem yaraşır. Hasan, kendinin başsak, kendimiz cevap, her işe yarıyor. Sonra, aşağı müəllimə, direktör, kendimizin ziyalısı. Dilşad müəllimə, gözlə nə qəşəng patlan sonra tübəlində şəmçəsi de var, maladis. Həmişə xeyir işlərdə. Nəhayət. Çox sağ ol. Ancaq qara ləçək bağlayıb. Allah eləsin, qara ləçək ömür bilər, ömür başına etsin. Ağ duvar qismət olsun. Gülərə xanım, Həlmət xanım. Həlmət! Bu yana çevirir. Kəndimizin klub müdürün muavini. Buyurun, təşkil olsun. Çox sağ olun, çox sağ olun. Ay qız! Ay Şəmsət bacı, yaddan çıxı qız yanındakının adı. Xatirə. Xatirə! Xatirə buyurub. Böyük sumka ilə, Allah eləsin, biraz da o sumka gələn bayramı biraz böyük olsun, üç dənə olsun, köməyə biz gələm sumka daşmağa. Sən gəlməsən o sumka yarıyır, eyb yox. Əhməd müəllim üstürək edir burada. Sağ olsun Əhməd müəllim, gələn qədəmləri var olsun. Həmişə, bahar bayramında, bahar mübarək, bahar nəfəsli bayramı bir daha təbrik edirik. Sağ olun. Öz kollektivi ilə, öz şey ilə bizi xoşbəxt edir. Sağ olsun. Adımızı bir də uca elədir. Amma Sabınçıya baharı mən gətmişəm, mənim qızım bahardır. Bilirik. Qızın 1000 yaşasın. Ona görə də qəşəng bir şey. Çox sağ olun, öz kollektivi ilə cavanlardır. Allah canlarını sağ eləsin. Allah bir, bizim kəndin qışdan bizi çıxaran Meşə bəyi. Sağ olsun. Gələn ildən Allah qoca Köçük bəyi olacaq. Meşə bəyi yox. Çünki meşədə ağac qalmayıb. Qırıb almayıb. Bu da ki, biraz nitodur. Başı çox yüzgü fikir verir. Başını qaldıra bilmir. Cavan oğlandır. Bəndi olmaz. Allah qoysa xeyir işini görüşərək. Daha bu da. Bu da isə 35-45 yaşı var, hələ bəxti açılmayıb. Allah qoysa bəxti yazısını yazar. Rasim bəy, o kəndin restoran müdürü. Allah restoran müdürü fəaliyyətlər. Qazinoncaq. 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 Tofiq,
Bizim Allah canını sağ eləsin. Rusiya abrətin bizə məktub daşıyır. Çox sağ olun. Çox xoş xəbərlər gətirdiniz bizə. Sağ olun canım. Şeyid müəllim. Şeyid, hacı sizin kəndinə ağsaqqalı. Şeyid olmağına baxma. Bizə yarayır. Cəmanımız. Cəddinə qurban olma. Ətəyinə nəməz qoyacağım, Allah qoysan. Geç bu yana. Kama sürdü vaktiyle. Ara bir priboy eləyir. Fərq olmaz, gedər. Nazimdir, bu da ondan 5 metərdir. İkisi necə sizdən biri priboydu. Şahin kendin bir qadir idi. Çovxası. Bu kimdir? Bu adını yaddan çıxır. Kim adı yaddan salmır. Ha, Ramiz. Bu da kekini yaxşı darıydı, maşallah. Ay, başını aşağı saldı, utancaqdır, iyi yox. Mən də elə utancaqam. Bax, kəndin... Birinci çayxanası açan, birinci kənd üçün çay işinə yarayan, bizi çay qonağı eləyən Musa dayı. İndi əvvəllər dayı idi, indi bir balaca murud deyək, mirvari deyək, nə bilim, nə deyək. Şey o, saqqal saxlı, bənd olma. O, ibiş, traktor, çayda maşın qalanda, uh. Allah saxlasın. Bir bir şey deyirəm, salyərqə yoxdur. Sizin çox biri boyudur. Rahman, kekini sola darayıb. Sola darayan vaxtında. Yaşqa, güzgüdən heç vaxt aralanmır. Seyid nəvəsi, Seyid oğlu. Sağ olsun, yarayır hər şey. Bu da ki, bizim Əhməd müəllimin, elimizin aqsaqqalı, elimizin adımızı uca eləyən, elimizin adını uca eləyən kollektivin rəhbəridir. Allah canımın sağlayasın. Ha, mənlə bərabər də indi qərarı yadda özüm çıxarım. Bu da həmin Əhməd müəllimin kollektividir. Əhməd müəllim bizim adımızı həmişə uca eləyib, bütün Özbəkistan, Türkmənistan hamısını gəldirdi. Çünki onun sayəsində biz də öz adımızı çıxartacaq, güya. Bu da pəhləvandır, bizdə Caxur milləti var. Bizim Caxur millətinin adını uca eləyən Əhməd müəllimdir. Sağ olsun Əhməd müəllim. Çox sağ olun müəllim. Çoxlu bayramlar olsun. Bu adamdır. Allah ölgədən. Abini, atanı, ananı yazdırma ölgədən. Abakarov, sembolü, bədən tərbiyə, idman sağlamlığı. Bizdən həmişə bu yaradır. Dahir kişi, Allah sağ eləsin. İnək saxlayırdım, nəhrəm yoxdur. Sağ olsun, nəhrə verirsin. Oo, bu bizim patrondur. Oo, buna nə deyim? Fikrət dayı, qoca qartal, Allah başını cavab etsin. Sonra cavanlar daha getdilər, keçdim. Azərbaycan arası sərhədinin keşikçisidir. Tamocunun rəisi. Allah başını cavab etsin. Yusuf kişi, dağın başında oturubdur. Güdür, kim hara gedir, narı, nə iş görür. İsa dayı, ooo, Türkiyədən betərimdir. Yarısı yerlə gedir, bəndə olma. Başına bax, bax. Heyf gözü iştirak edə bilmir. Öz canından artıq öz pulunu istəyir, malqarasını istəyir. Onun qızıdır. Allah mümkudaq eləsin. Nəvələrdir ki, yəqin ki, özlərdir. Adı yazdan çıxır. Səlhət xanım. Kuryerinin atası, qızı. Atası, astagfirullah. Kəndə xoş xəbər gətirən paştalyon, mətbuatın hər şeyinə tanış edir. Yaddan çıxdı adı. Kemalə. Kemalə rəhimli. Oo, keçmişdə tütün oğlayanın atası, qızıdır. Ha, bu kimdir? Ha, kəndimizin bən çəkəni. Beton bən çəkirdi, su çəkmirdi, təhlükəsizlikdən bizi qoruyurdu. Bu kimdir? Fəridə xanım. Oo, atası keçmiş zamanlarda pambıq bəy olur. Pambıq bəy olur. Bu da mənim Alixiniyin qızı. Bu da möhkəm işləyəndir, gəlindir. Allah qoysa gəlinlik iş öz adını yücə eləyər, bizdən ötər. Özündən ötər də, bizdən ötər yox, məndən ötər yox. Çox qəşən gəlindir, hələk bir çırt-pırt yox, təzə ələk kən gəldə. Bu kimdir? Yaddan çıxır, yada salsana adım ək. Fatma. Fatma xanım, ooo. Bunun atası bizdən ötəri. 70 il bizim öləyimizə bastırıb, toy iləyinizi evləndirib. Çox sağ olsun, razıyıq. Bu kimdir? Ax, kəlağı takıb bilmirəm, öyle başa çox bilmirəm. Haa, dağ qartalın qızı, o orada qusur posta durubdur. Haa, aşağı gedən yuxarı gedən hamısı izləyir. Qusur ayaq xanım. Vay, hurri! Vay, bu haradandır, o oyun bir qadirir. 70 ildir qalxılı şalı çöpür. Bizim gözəl həkimimiz, gözəl insanımız, bu gün heyf ki o istirə gələ bilmir, üzülü səbəblərə görə o bu gün bura gələ bilməyib. Qızı, Gülnarə xanım burada iştirak edir. Öz əvəzi üçün anasından, atasından biz onu bağışladıq. Gülnar xanım burada iştirak edir. Çox sağ olsun, biz sabuncu kəndi, biz sabuncu yox, bütün şeydən yuxarı, şimşəkdən bu yana bütün hamısı bunu atası müalicə edib. Allah atasını mümkutaq eləsin. Allah olan bahar nəfəsli, bahar bayramlı, çoxlu bayramlar çıxın. Gələcək bayramda Allah qoysa iş ki, hərəkət edər bu bayramda. Sağ olsun. Bizi sayıb, Allah gələn qədəmləri var eləsin Gülnar xanım. Bahar nəfəsli, bahar qədəmli ayaqları mübarək olsun. Bahar xanım, atası uzun müddət fermentasiyada işləyib,
Benim bir dostum bir defa uğradı. Herhalde üzül, istiyor, emre gelmekte. Bahar Hanım, çok sağ olsun. Allah Bahar Hanım'ın bahar nefesi, bahar çekli, baharın ad günü qeyd eləmişik. Üzülü səbəbə görə işləkiləməmişəm. Bahar Hanım, çok sağ olun. Allah gələn qədəmlərin var eləsin. Çok sağ olun. Sizi bu bayramda bir daha təbrik edirəm. Heyf ki, qabağında otdur, səməni yoxdur. Səməni gec əmələ gəlir bizdə. Çünki hava soyuqdur, dağlar dar damışdır. Bu kimdir? Fatma, bizim elimizin anası, ellər anası, qışın marozu, soyuğu, yayın günəşi, payızın yağışı heç vaxt bu qadını qorxutmayıbdır. 10 dəfə mənim yanıma gəlib, 45 dərəcə temperaturada, ancaq onun bacarını söndürə bilərdi. Bu qadın bizi sağaltdı. Sağ olsun. Sağ, çox sağ olsun. Fatma xanım, mən bu tağa olaq. Bu kimdir? Adı yaddan çıxdı. Adını sən zəşməyi çıxdı. Tərane xanım. Tərane xanım. Deməli, bizi bəyənməyib, aşağı obaya gəlin köçüb. Allah mümkün. Yox, aşağı xəstən. Aşağıdakı bəyənməyib, bizə gəlin gəlib. Sağ ol səni, yaşa. Yaşa, bu kimdir? Meşəbəyin qohumu. Meşəbəyinin qohumu. Meşəbəyi bizə lazım deyil, çünki ağzı yaya doğru gedir. Ağzı yaya doğru gedir. Allah yaydan sonra qış gələcək. Allah qoysa, qışda sizi tərifləyərik. Çünki indi tənqidə yarıyırsınız. Çünki məndən... Çox sağ olun. Çox sağ olun tənqidə görə də siz bizi sahib gəlirsiniz. Allah gələn qədəmlərinizi mübarək eləsin. Sağ olun. Allah sizi mümtaq eləsin. Daha işə getdi. Buradan kimdir? Ha, bizə Adalet xanım. Çünki o dəfədə Naskim cırılmışdı bu qadın. Çox sağ olsun. Dərzidir, çox qəşəng, düz sənətkardır. Maşallah, halal olsun. Vallaha, bir dənədir. Kəndin çentində aşağısı nədir? Tam orucudur. Yuxarı gedəndir, bir gün aşağı gedəndir. Bəndə olmaq. Minaya xanım, bu gözəl bir qadındır. Qızdır, çox sağ olsun. Gələn qədəmlər mübarək olsun, Minaya xanım. Bahar bayramımız bir daha mübarək. Bahar nəfəsi, bahar bayramımız da çoxlu bayramlar çatabılır. Bu isə Asya xala, nəvələrindən ötəri kutqa ilə gəzir aşağı yuxarı. Sağ olsun, nəvə olan yerdə nənə də olmalıdır, bacı da olmalıdır. Sağ ol Asya xala. Sağ ol, sağ ol. Qalalda, qalaldakilər bəyənməyib bizim kəndə gəlin gəlib. Maşallah, maşallah. Buradan daha şey bunlar da yəqin köfələrdir, bunu sağ olsun. Bu kimdir? Qızdan mübarək. Qızın adı? Gülxanım xala. Kəndin oğlanlarını bələnməyib, talaya gəlin küçüklüyə. Allah mübarək eləsin. Allah mübarək eləsin. Başını aşağı salıblar, sevindiyindən utandılar, bilmir. Deməz adını, başını salıblar. Başın həmişə uca olsun, mənim qabağımda başı aşağı eləmək lazımdır. Neyse, gecədə tacı, bu kimdir? Adı? Nəzakət. Nəzakət para oldu. Gülcəhən qızı, çox sağ olun. Kəndi o yanda. Şey, vayeni şahsına beraber konuş edinler, sağ olun. Baa, bu kim? Bu da nezaketli, nezaketle koşa otururlar. Maşallah, koşa, koşa yaşayın, koşa da. Allah uzak etsin. Dok, yüzden sonra kabriniz olur. Bu kim? Adı? Adı? Murat'ın dayının kızı. Murat'ın dayının kızı. Tutun oğlu yani. Yaxşı çalışan idi. Vəzirin gəlini, şah vəzir. Vəzir də ola gedir. Allah mütəxal etsin. Uşağı aşağı elə, uşaq lazım deyil. Uşaq lazım deyil. Ne demek istiyorum ben ne ayrı var? Ben işte elime gelmiş. Siz de demeli sonra. Bu kimdi? Bu haradan gelen? Kadir dayının gelini. El Asker Şahin'in cavanlarını, 70 cavanını beğenmeyip bizim kendi 3 tane cavan var. Birini de bu beğen etti. Halal olsun. Halal olsun. Halal olsun. Halal olsun. Bu kimdi? Jona? Firuze Hanım. Atasın möhkəm traktoristi. İki dəfə mənim çaydan çıxartdı başım başarını. Sağ olsun, Rüzə xanım. Gedəm gələmlər mübarək. Bu kimdir? Elmirə xanım. Dünəndən sonra bizə tort bişirdim, lazım deyil. Tortdan əlavə bunlar çox min işlər eləyib bu. 1000 dənə tort alsaydım, o qiymətdən ucuz başa gələrdi. Bütün qazan qabı, hər şeyini, ətini doğramanı, səhrə kimi bu qadın işlək eləyib. Allah mübarək eləsin bəni. Sağ olun, çox sağ olun. Bu kimdir? Şahnaz xanım. Harada? Cəqan kəndindən gəlib. Gələn qədəmlə mübarək edir. Deməli, eşidib ki, Samuc kəndində bayram qeydir. Bayramlar çatadır çox. Həmişə bayram əhvallı ruhiyyədə olasın. Başını yuxarı qaldırır, kamerə sizi çəkir. Burada, burada şaşırın bir balaca. Xatirə xanım. Layıcdan gəlib. 8 dənə kənd... Oo, bunun kişisi imam möhkəmdir. 8 kənddən dava edib, axırdakı buna nail olubdur. Allah mümin tağıdır. Sağ olun. Bahar nəfəsli, bahar qədəmləriniz mübarək. Nailə xanım. Sağ olun. Bu da bizim gələcək nəslimiz. Doktor ananın oğlu. Atası kimi hərəkət edir, maşallah. Papağında əyri qoyubdu, kişi adamlar. İndi bu Ənvər doktorun oğlunu, biz hamımız qaçırıq Ənvər doktorun alınca. Ənvər doktorun oğlundan ötəri nəsə eləməliyik. Bu da bizim
kendin senin suyundan koruyan Abakar dayı var. 70 yaşı var. Allah 70 de yine kısmet ederse. Ha. Şimdi bunun kızlarıdır. Sadakat Hanım, Saadet Hanım. Bugün meclisinde terfiye yok. Haradansa avtobüse falan kadar harç koyup gelir. Nezaket Hanım, onu da bela... Bunlar da bayisi kızısı da sahip etmirəm sen. Bəli, adını... neyse, daha adı mənim yadımda kalmır. Allah mümkutak edersin. Abakar dayında, kızlarının da, nevelerinin nesilcelerinde. Hoşbaxt olun. Haş edirəm, stol başına keçəsiniz. Ayak üstü size yaramır. Siz ayak üstü duranda mənim ürəyim ağrıyır. Buyurun stol başına. Ha. Ha. Ona göre ki ürək biraz zayıfdır. Onu diyebilirim. Çünkü 20'de yakışıydı ürək. İndi keçdik biz esas meseleye. Stol üstünde, stol üstü için. Mən heç nə daşıyan deyiləm. Siz hamınızı təşkil edilməlisiniz. Birinci kızlar için, gəlinlər için bırakmalısınız. Çay dəstgahını, sonra nə bilim muzika, sonra hamı için adliyyənin sağlığı olacaq. Sağlıq da qeyd olunacaq. Buyuracaqsınız məclisə, məclisə oynayacaqsınız. Məclis sizi gözləyir, məclis sizi nə qədər gözəlləşdirirsiniz, mənim də adım bir balaca ucalar. Çünki sabıçlar tanıyırlar, çadaqlarını tanıyırlar. Bu kadar yarı yarım çok tanıyır. Bir de mənim dostum var, gözüm biri görür, biri görür. Mənim biri şərqə baxır, biri qərbə. Allah sağ olun. Buyurun. Ha. Ha, buyurduk bu yana. Bu yana. Bu yana. Ne oldu Ali? İndi mən 3 saat orada çıxış edirəm. Ha. Mənim iş yoxdur. Bu yoxdur, qoşulub mu o işlər? Mən nökərdəm bizimkilərdə. Baş tərxək. Baş tərxək. Ha, hindi çünkü yoxdur. Bizim gözəl müğənnimiz, Allah mümtəqə eləsin. Bir dənə öpərdim. Ha, çox qəşəng musiqa ilə, çox musiqi həvəskarları ilə biz tanıyıq. Çünki hamımız musiqiyə cümürük. Allah həmişə hamısının qulağına musiqi eşidir, sədalar eşidir. Çox sağ olun. Buyurun, məclis sizindir. Ha, hindi daha mənliq iş varsa, qardaş, mən hazır. Ha. Çekinmeyin, bizi sağlıklı. Yetişen temperatür olduğunda bu adam söndürüp, pancarını söndürebilmez o temperatürü. Pancarını söndürebilmez o temperatürü. Tükürük burada. Ondan sonra sakla, çay destekarını bırak. Allah şanımız can
gözəlsən İlk əbiri mənə yiyibsən Ürəyim məhəbbətimsən Mənim gözəl ayışım Sən gözəllər gözəlsən İlk əbiri mənə yiyibsən Ürəyim məhəbbətimsən Mənim gözəl ayışım Güneşdir üzün səni, dodaqlarım oldu səni Yetini oldu səni, mənim gözəl ayışım Bir güneşdir üzün səni, dodaqlarım oldu səni Yetini oldu səni, mənim gözəl ayışım Mənim gözəl ayışım Təbəssüm hər çiçəyin izini Ala gözlük qulaqların gözüdür Biləyim nə məhəbbətin özüdür Biləyim nə bacarmıram dinləyim Təbəssüm hər çiçəyin izini Ala gözlük qulaqların gözüdür Biləyim nə məhəbbətin özüdür Biləyim nə bacarmıram dinləyim Uşaqlığın anası var başında Yüreğimin hençeri var kaşında Dese beni ben uzun genç yaşında Yüreğimde bacarmadan neyleyim Uşaklarına nasıl var başına Yüreğimin hençeri var başında Dese beni ben uzun genç yaşında Yüreğimde bacarmadan neyleyim Sakallar, ağ bir çəklər, elimizin atası, anası, bacıları, qardaşları. Bir daha bayramımızı təbrik edirik. Bahar nəfəsi, bahar gönçəli, bayramımız bir daha uğurlu olsun. Sağ olun. Məclisi açmaqdan ötəri kəndimizin Çiçək xanım, Əşray müəllimə, orada da Həlmət xanım var. Buyursunlar, məclisi açsınlar, cəmaat bayram qeydiyyatını qeyd eləsinlər. Buyurun, Çiçək xanım, sizi gözləyirik. Hörmətli kənd cəmaatı və qonaqlarımız, sizi Bahar Bayramı münasibətlə ürəkdən təbrik edirəm. Çoxlu belə bayramı təbrik eləməyə qismət olsun. Bu bizim həm milli bayramımızdır, həm də tədbirimizdir. Sizi bu bayram münasibətlə təbrik edirəm. Sözü verirəm Sabunçu Kənd Klubunun, Sabunçu Kənd Məktəbinin direktoru Aşray Qədirovaya.
Hörmətli bayram iştirakçıları, biz bugün bizim xalqımızın çox qədim tarixə malik olan Novruz bayramının işığına yığılmışıq. Novruz bayramı çox qədim bir tarixə malikdir. Yəni bizim xalqımız qədər qədim bir bayramdır. O, ulu qaynaqlardan süzülüb gəlir, bizim xalqımızın mənəviyyatından, yaddaşından süzülüb gəlir. Novruz bayramı haqqında bizə ilk məlumatları qədim mənbələr, Avesta, mifologiya verir. Və bütün bu mənbələrdən biz görürük ki, Novruz bayramı Azərbaycan xalqının, bütün Orta və Orta Şərq və Orta Asiya xalqlarının əkinçiliklə, maldarlıqla bağlı olan etiqadlarından qida almışdır. Novruz bayramı haqqında dedik ki, ən qədim məlumatlar Avestada var. Qədim atəşpərəslər, zərdüştilər Novruz bayramını qüdsiyyətə, saflığa, sitayiş bayramı kimi qeyd edirdilər. Lakin bu bayramın kökündə, əsasında xalqın zəhmətə, əkinçiliyə, maldarlığa, bolluğa, firavanlığa olan arzusu, istəyi dayanırdı. Və bu bayramla bağlı olan yaranmış çoxlu oyunlar, tamaşalar, folklor nümunələri, hamısı əkinçiliklə, maldarlıqla, xalqın firavan yaşamaq arzusu ilə bağlıdır. Müxtəlif zamanlarda, müxtəlif təriqətlər, dinlər tərəfindən Novruz bayramına müxtəlif möhürlər vurulmağa çalışmışlar. Lakin xalq öz bayramının milli, sırf milli etnografik xüsusiyyətlərini yaşadaraq bu günümüzə qədər əsrlərdən əsrlərə, nəsillərdən nəsillərə keçirərək bu günümüzə qədər yaşatmışdır. Beləliklə, Novruz həyat bayramıdır, Novruz dirilik bayramıdır, Novruz əmək coşqunluğu, ruh yüksəkliyi bayramıdır. Bayramınız mübarək olsun. Sözü verirəm Sədaqət müəllimə. Novruz gəlir, yaz gəlir, ellərə avaz gəlir, nəğmə gəlir, saz gəlir. Bahar, yaz, Novruz. Nə qədər əzizdir bu sözlər bizlərə. Bəli, bugün xalqımın, kənd cəmatının sevincinə şərikəm mən də. Arzu edirəm ki, qovaların üzündəki bu təbəssüm həmişəlik olsun. Bugün bizim milli bayramımızdır. Müsəlman aləmində yeni ildir. Yeni il, yeni arzu, yeni əməl, yeni dilək deməkdir. Qoy arzularınız çin olsun. Novruz muradınızı versin. Nəğmə deyil, el, oba, şənlik edir. Oğul, qız, Azərbaycan yurduna xoş gəlmisən, ay Novruz. Bir daha bayramınız mübarək, Novruzunuz mübarək. Sağ olun. Mən də hamıya xoş gəlmisiniz deyirəm. Hamının Novruz bayramını təbrik edirəm. Əziz kənd cəmatı, əziz qonaqlar. Novruz bayramınız mübarək. Sizə Novruz sevincləri arzulayıram. İndi də bir balaca proqramımız var. Balacalarımız çıxış eləyəcəklər bizim məktəbimizin. Həm də təbrik üçün mən sözü vermək istəyirəm məktəbimizin müəllimlərindən, Abdurrahman müəllimə, Məhəmməd müəllimə. Onlardan yaxşı olar ki, Abdurrahman müəllim gəlsin. Azam müəllim, buyur. Yoldaşlar, ilin ən gözəl fəsillərdən bahar fəslidir. Bahar fəslində bahar bayramını Azərbaycan xalqı, Azərbaycan milləti hər il xoş, şən əhval ruhu ilə keçirir. Bu bahar bayramı münasibəti ilə bütün kənd cəmaatını, buraya yığılan cəmaat əhlini təbrik edirəm. Onlara xoş arzular, xoş niyyətlər diləyirəm. Bahar bayramı münasibəti ilə bütün xalqı təbrik edirəm.
Yoldaşlar, dünen Bakı'da, Azerbaycan'ın paytaxtı Bakı şehrinde büyük tenteneyle Bahar Bayramı'nı geçirirler. Bahar Bayramı'nda bizim aziz prezidentimiz defalarla çıkış edildi. O deyir ki, bizim hem dahilimizde hem de haricimizde çoklu düşmanlarımız var. Bunlar Azerbaycan halkına torunu durmaya çalışırlar. Azerbaycan halkının inkişafına mani olmaya çalışırlar. Ben size emin ederim Azerbaycanlılar. Bu demeli bize Azerbaycan halkının inkişaf yoluna torunuz vuranlara karşı ciddi mübarizə yapacak ve Azerbaycan halkı öz yolunda, öz inkişaf yolunu devam ettirecekler. Sağ olun yoldaşlar. Çok sağ olun. Mehmet Malim, buyurun. Aziz yoldaşlar. Aziz yoldaşlar, orada danışanlar hamısı Bahar Bayramı münasebetiyle sizi tebrik etti. Ben de aynı zamanda bütün kent halini buraya ulaşmış kohumları, orakları ve kalmış bütün halini tebrik ederim. Sağ olun, çoklu böyle bayramlara uçakmağa size hamınıza en yakışı nimet olan hayatın nimetini can sağlığı arzu ederim. Çok sağ olun. Bir daha bayramımız mübarek olsun. Sağ olun. Şimdi de çıkış için sözü Dilşad müəlliməyə verik. Sizi bu gözəl gün münasibətiyle təbrik edirəm. Sizə gözəl günlər arzulayıram. İstəyirəm, arzum budur ki, nə arzularsınızsa, bu arzunuza çatasınız. Bu xoş gündə mənim sizə arzum budur. Mən indi tələsirəm, eyni zamanda qeyd elədilər ki, mən burada aşbazam, aş bişirməyə tələsirəm. Sizin üçün gözəl bir aş bişirəcəyəm, onu yiyəcəksiniz. Xoş olsun, sağ olun. Bir gözəl rəqs. Müəllim kardeşimi, buyurun birinci söz sizin olur, oyun rəksilər sizi görmüyor. Buyurun, başla aşağıya müəllimə, Amakarov, Abraham müəllimə, Dilşad müəllimə, Rəna müəllimə. Daha yandan çıxan müəllimləri mənə bağışlasınlar. Buyurun, rəks sizi gözləyir. Biraz bir baş olun. Daha gələn vaxtımız da azdır, rəşayı mənə olsun. Bulğunum sənə, boyun sərbin olsun, ama gözüm kər. Benim ömrüme sen ol bahar ya, seninle kalbime etmen azmaz. Nazmaz, anazmaz, bana gel etmen azmaz. Nazmaz, naz, bana gel etmen azmaz. Nazmaz, anazmaz, bu kadar etmen azmaz. Nazmaz, bana gel etmen azmaz. Ay nazmaz, gül bir an, gül bir an. Bu da yanaş
Bizim kənd cəmaatına, həm də bayram iştirakçılarına təbriki var. Ülkər xanım Kazımova, taladan gəlibdir. Saçlarım beyaz oldu, kafamı yandı.
saçlar beyaz oldu. Ateş saçtı iş bana, çiçeği açtı yaz oldu. Gece düştü uçaklar, sol yamaz oldu, saçlar beyaz oldu. Sol yamamaz oldu, saçlarım beyaz oldu. Saçlarım beyaz oldu. Yarattım da kısmetim, yine işte naz oldu. Saçlarım beyaz oldu. Ateş saçtı ilk bahar, çiçeği açtı yaz oldu. Ateş saçtı ilk bahar, çiçeği açtı yaz oldu. Gece düştü yaz çağla, gece düştü o sal yaman ağzı oldu. Gece düştü uçanlar, sal yaman ağzı oldu. Saçlarım beyaz oldu. Bizim bayramımıza sözünüz var. Buyurun. Peki sözünüz. Hamızı hoş gördük. Hemişe böyle güzel günlerde görüşmek her birimize nasip olsun. Bu günler Mart ayı Azerbaycan halkının, ümumiyyətlə bütün İslam dünyasının, yəni şərif dünyasının ən gözəl, müqəddəs bayramlarından birinə təsadüf edir. Yəni baharın gəlişi, torpağın dirçəlişi deməkdir. İnsanların həyatına rövnək verir. Gözəl il bayramıdır. Burada əyləşənlərin hər birini, hər birinizin timsalınızda burada olmayan qohumlarınızı, əzizlərinizi, ailə üzvlərinizi, bütün rayonumuzun çox millətli mədəniyyət işçiləri adından təbrik edirəm. Sizlərin hər birinə möhkəm can sağlığı, uzun ömür və bugünkü çox çətin zəmanədə hər birinizə möhkəm səbir diləyirəm Tanrıdan. Qoyun Allah hər birinizə yar olsun, bütün bizim xalqımıza yar olsun. Mən arzu edirəm ki, buradakı ağsaqqallar, ağbüçəklər, cavanlar növbəti Novruz bayramını torpağımızın birləşdiyi bir dövrdə, xalqımızın birləşdiyi dövrdə, bütün əzizlərimizin öz yurt yuvasına döndüyü bir dövrdə qarşılasınlar. Novruz dilinlə desək, arzum odur ki, hər birinizin evinizdə həmişə istilik olsun, bacanızdan tüstü çıxsın, duzunuz, çörəyiniz bol olsun. Qız gəlin köçürmək, qəbul eləmək hər birizə nəsib olsun. Can sağlığı arz edirəm. Allah bayramınızı mübarək eləsin. Sağ olun. Çox sağ olun. Bayram iştirakçıları, bizim şöbəmizin müdiri şöbə adından danışdı. Mən də bütün mədəniyyətçiləri adından sizin bu bayramınızı təbrik edirəm. Neçə-neçə belə bayramlara çıxasınız.
Sağ ol. Çok sağ olun. Əkil bəkil qoş yedim. Aki baki kuşidi, divaya kınmış idi. Gettim onu tutmağa, o beni tutmuş idi. Bahçanın ağacları var, getiri buraya. Çepel gezdim, yaştım, kuzur güye dolaştım. Kuzur güye dememiş, nenesi geldi, ben kaçtım. Çok sağ ol. Bir torpaq müqəddəs gərək yadımızdan çıxmasın bu dərd. O ürək kimidir, satıla bilməz. Vətəndir, anadır, atadır torpaq. Odur ilk mayası yoxullarında. Soymaz nəfəsi qışın qarında. Sağ ol. İndi de rəqs. Rəqsə dəvət. Abayların rəqs. İndi gün boralında, yazın yağışında o bizdə heç bir kimi əsk gələməyibdir. Şəmsət bacı ilə bərabərdə orada bizdə Fatma bacı var, onun davamçısı. Xahiş edəm Şəmsət bacı, Fatma bacı, sizi rəqsə dəvət edirik. Əgər sizin ürək döşəziniz varsa, bayram kədəsiniz, bayram sözünüz varsa, buyurun mikrofon sizi gizləyir. Xahiş edəm Şəmsət bacı, Fatma bacı ilə bir yerdə sizi bura dəvət edirik. Məclis sizi gözləyir. Vaxtımız isə azdır. Gün batmaq üzrədir. Qardaşlar, bayramınız mübarək olsun. Belə çoxlu-çoxlu şən günlər keçirmək qismət eləsin. Bunu təşkil eləyən Şəmsəddin həməşə can sağlıq ilə, həməşə gülər üzlə. Fatma bacı, bəlkə sizin sözünüz olar. Buyurun, məclis sizi gözləyir. Ondasa bizim üçün, bu Ağbıçə nənə üçün, Fatma bacı üçün bir dənə ana mahnısını səsləndirir. Xahiş edirəm. Bu oxuyanda da xahiş edirəm ki, ana mahnısı ilə bunlar bizi salamlasınlar. Sənin qucağında mən öyüyü boyatmışam. Sən yuxusuz mən isə, sən yuxusuz mən isə quşun quşun yatmışam. Sen yıkıldın mı sen? Mışıl mışıl yatmışım. Sen
yıxılsa odu mənisə, sən yıxılsa odu mənisə, ayım ışıl ışıl yatmışam. Sən yıxılsa odu mənisə, ayım ışıl ışıl yatmışam. Ay mənim göyçəyanım, mənim ol bir çayam. Ay mənim çiçəyanım, mənim ol bir çayam. Ay mənim göyçəyanım, mənim ol bir çayam. Ay mənim çiçəyanım, ay mənim ol bir çayam. Ay mənim çiçəyanım, ay mənim ol bir çayanım. Ay mənim göyçəyanım, mənim ol bir çayanım. Ay mənim çiçəyanım, mənim ol bir çayanım. Kadar.
məclisimizdə Cımcımaq kəndindən saz çalan Rövşən iştirak edir. Rövşən, bu saz havasına qulaq asın. Qazınızı atıb belə bilərsiniz. Bəlkə də axsaqqalların qoca qartalı da qazı ola bilər. Çal bilən qoca qartalı. Thank you.
taş, dur yanıma kız kızım. Ay benim ay taş kızım. Almaya dağdım benim, kılıça dolaldım benim. Güzellere saç kızım, ay benim ay taş kızım. Saçları kumaş kumaş, kollarını geniş aç, dur yanıma kaç kızım, ay ben ay taş kızım. Almaya dağdım benim, kılıça dolaldım benim. Güzellere taş kızım, ay benim ay taş kızım. Sen gül kimi, saç almışsın bil kimi. Ömrü ben saç kızım, ay benim ay taç kızım. Akıllı sen gül kimi, saç almışsın bil kimi. Ömrü ben o saç kızım, ay benim ay taç kızım. Saç kızım, ay benim ay taç kızım. Her sözü şirin şeker, kalbime nalhar çeker. Yüzüne ben kaç kızım, ay benim ay taç kızım. Seviş getirdin bize, sen bizim ömrümüzde. Güneşten dur saç kızım, ay benim ay taç kızım. Her sözü şirin şeker, kalbime nalhar çeker. Yüzüne ben kaç kızım, ay benim ay taç kızım. Kadir dayı buyur, söz sizindir. Bahar fəsli.
Aziz dostlar, aziz hemyerliler. Ben bu işi tesir edeyim Şemseddin. Yunusov yoldaşa öz minnetlerimi artıklamızı bildiririm. Hemişe Şemseddin'e Allah can sağlığı versin. Böyle şenlikleri tesir edemeye koluna kuvvet versin. Bir daha diyelim hamurdun. Nevruz bayramınız mübarek olsun. Müzik. Aziz hemvatanlar, aziz konaklar, kohumlar, kendiler. Sizi ben bugünkü Nevruz bayramı münasebetiyle tebrik ederim. İkincisi de gelecekte böyle şen günler geçirmek için, yeni yeni bayramlar geçirmek için hamınıza can sağlığınızı, uzun ömür, hoşbahtlık arzuluyorum. Sağ olun. Sen 3 günde o bizim kendimiz onu sabırsızlıkla güldüğü bizim pehlivan Ahmet dayıdır. Ahmet Meğlim dayı. Bütün bizim zahul milletini tanıtılan Özbekistan, Türkiye'nden'da her yerde öz faaliyetini, öz programını yerine getiren Ahmet Meğlim. Buyur Ahmet Meğlim, mikrofon sizi gözlüyor. Sen sizin kolektifiyle bir yerde. Güzel derdi. Müzikin çağırı Ahmet Meğlim öz kolektifiyle müzik eylesin. Sen hemen başta ya bir süre sen ile. Başta ya ortadan yukarı. Reklama getir. Yok ortadan yukarı. Başta ya ortadan yukarı. Thank you.
məndən, məndən bu iştirakla, bu Bahar Bayramı fəslində iştirakçı ilə bərabər bizim qonağımız var. Buxaq kəndindən Məhəmməd, onun qızı Bahar xanım, bizim həkimimiz, əvvəl doktor, onun iki uşağı, övladı, balası burada, atası əvəzində bizi təbrik eləməyə gəlib. Buyursunlar Məhəmməd, öz qızı Bahar xanımı ilə və həkim oğlu Anar, onun qızı İlkarə xanımla məclis sizi gözləyir. Məhəmməd, buyur, mikrofon, həm də Bahar fəsli, Bahar çəkli, sabıcı gəndir, səni gözləyir. Sənin o əhli sifətini görməyə mən də darıxıram.
gideyim dağlarda götür, hemen dağı götür. Sizi gözleyen mikrofon sizi gözlüyor. Buyur Cavit Bey'im. Aziz dostlar, burada iştirak edeyen, bu güzel dağların boynunda yaşayan insanlar. Sağa bakırız, bahar öz yaşıl libasını sağa serir. Sola bakırız, solda bahar öz yaşıl libasını dağlara serir. Ve burada yaşayan insanlar da bana da gelir ki bu dağ vukarlı, dağ azametlidir. Sizin her birinizin bayramını tebrik edirəm. Bu dağlar kadar uçal olun, bu dağlar kadar mekanetli, dözümlü olun, layaqatlı olun. Ve biz şehirden bir neçə yoldaş bura təşrif buyurmuşuz ve bizim oynamaq mahalle gəlir ki, həvəli olunub. Biz şəhərdən 3 nəfər gəlsək də, bizim yerdə nümayəndələrimiz çoxdur, sağa baxıram. Əhməd qardaşımız bizim uzun müddət bizim sahədə çalışan, öz sənəti ilə rayonumuzu, kəndimizi, obamızı təmsil edir, başqa-başqa respublikalarda təmsil edir. Sola baxıram, bizim klub işçilərimiz burada iştirak edir. Mənə elə gəlir ki, bunlar bizi ortada tək qoymayacaqlar və burada nə qədər mədəniyyət işçisi varsa şoföründən tutmuş, hamısı bura təşrif buyursunlar və bizim burada çalıb oxuyanlarımız da mədəniyyətçiləridir. Düşün meydana. Sana olayım işte.
Boy, don't you say you're done. You don't know how to say you're done. I'm just a piece of.
Sonra acım toktan ne haberi? Bizden eteri orada ağbirşek analar, eller anaları, bizden eteri oturup süreli eşiler. Kaç şeyleri, onlar için bir geçen musiki havası, onları rekse davet edelim. Ondan ise bakak yarak ne olur, başımıza ne gelir? Havada işten bulutlanır, karanlık karışmaya da az kalır. Bizim hele bir nöbeti programımız var, o da Mehmet, Ahmet Mehli. Ooo neler buyursunlar meydana, meydan olay gözlüyor. İki saat kapalı olay pedagot edemişim. Buyurun neler, ağbirşekler, eller anaları, buyurun meclis sizi gözlüyor.
girirsen şuna, asfalttan çıkırsan girirsen şu onunla başlama hiç vaktin buna. Onunla başlama hiç vaktin buna. Bu senin cebine ziyan bu süreciye. Asla sorma şunu ama bu süreciye. Bu senin cebine ziyan bu süreciye. Asla sorma şunu ama bu süreciye. Bak, kendi canlarına bu rakta davet ediyor. Rakta, düzü kovma.
çay ay ay mənim çay yanım mənim ol bir çay ay mənim göçəm mənim ol bir çay ay mənim çay yanım ay mənim ol bir çay yanım başçı deyənin oyun başçısı və imam növün başçısı Əhməd müəllimə buyurun indi isə Əhməd müəllimə məşq edək. Əhməd müəllimə baxıb öz istirahətimizi istirahat davam edək. Sağ olun, çox sağ olun, çox razıqız müəllim. Buyurun, siz 3 nəfər iştirakı ilə məclis açılıb, Cəfət müəllimində isə adına bağlıyır məclisi. Cəfət müəllim üzrünün səbəblərə görə bir neçə dəqiqə gecikib, biz onu bağışlayırıq. Çox sağ olsun, gələn ayaqları var olsun. Bahar çəkli, bahar nəfəsli, bahar bayramına bir daha mübarək edirik. Sağ olun, Cəfət müəllim. Sizin gəl-
əlinizin ayaqlarınızla olsun, qədəmlərin mübarək olsun. Kəndimizə gəlməli birinci yox, həmişə əlik olsun. Sağ olun. Biz həmişə sizin qulluğunuza hazır. Necə ki, siz bizim sözümüzü arkada yəməyib, bura buyurmuşsunuz. Bura gəlmək də özü böyük bizim üçün xoşbəxtlikdir. Bizim intizadı buraya gözlərinizdir, axır ki, siz intizadını söndürdünüz. Sağ olun, Yavuz müəllim. Buyurun, məclis sizi bağlamalısınız. Və sizin işçiniz Şeyh xanımla Həlmət xanım. Buyurun. Mən nə deyəcəm? Bütün bayram iştirakçılarını mən də bir daha bayram münasibəti ilə təbrik edirəm. Novruz bayramınız mübarək olsun. Mən belə bayramları çox keçirməyə qismət olsun. Bizim kənddə demək olar ki, belə bayram birinci dəfədir keçirilibdir. Mən arzu eləyərdim ki, bayramlar həmişə bu ruhda, bu məzmunda keçirilsin. Bugündən sonra da. Sağ olun, hamı. Çok rahat olsun ben, çok sağ ol. Sizin bu güzel yerlerde, güzel otluğun üstünde, güzel dağın döşünde böyle güzel günler keşim Allah kısmet eylesin. Ezel sizden bir hayşim var. Bu da katkıya başladı. Bir hayşim var sizden. Hayş eylem uşaklara yığıştırın. Taş atır, butulka atır, odun atır. Hayş eylem yığıştırın uşakları. Başına da eylem ne olur? Eğer bu böyle geçse tergi gidecek bak. Hayş eylem yığıştırın. Başlığında kim etse ağacına yürür, dalınca gelir, oraya düşür, buraya düşür. Hayş ey olayı yığıştırın. Bu birisinin ardı mehmandır, yani tanesi de mehman konaklamaktır. Lazım olan işleri her birisi var, göreceğiz. Ezel sizden asıldı, söyle bizden. İcazı verin, bizim bu kendi bağlılığımıza başlayalım. Sizin görüşünüz de, sizin sahnenizle. Ey Allah Tanrı, hangi sizin böyle güzel dünyada? Hangi güzel, en yaşam? Ya da kızım, insan nasıl yukarıda? Ha? Yaxşı görsün. Biz çıxmasın. Sağ olun. Biz icazə verin kəndi balıza başlayalım. Xayş eyrəm uşaqları yığışdırın. Cavanlardan da xayş eyrəm. Heç kim biri gəlib qulaq da atmasın. Əl də atma. Bax, xayş eyrəm. Buyurun. Buyurun. Allah sağlasın. Allah ömür diləsin. Hayran yalan. Sağ olun. Yanına gidelim.
de olsun Kadir Malim. Kadir Malim, dola dola gelin. Yok bir kabala. Geçen söz, Kadir Malim, sizden bir sağlığına. Oh vallahi gelirim özü dala dala. Ya adur adur. Hay? Adur Pelik hala. Ya onlara o kişi gidiyorum. Yo yo hangi saatteler? Tüye Pelik hala oğlum dağ kimi durup. Ben Şirvan'ın elinde tutup. Esir öldürüp. Yok Pelik hala yanında. Şamsun sen mikrofonu kurtardın. Ben kala yanındayım. Buraya tepe. Allah kaçma senden ben kaçarım ha. Anasının yanına gidiyorum Özler. Yeni bilirse mi? Ha? Yeni bilirse mi? Seher ekmin, niye bilmiyor? Orada orada oturdun. Ne geçen oturup da Özler geçti. Sağ oyuna dayanma, he, pervan orada. Aa, ayak yok.
olsun, var olsun, Şirvan verdi. Sağ olsun. Emir Bey cibler Şirvan'la da olsun. Abi. Thank you.
xalası Pərcan xalanı. O toyu görəsən, ya rəhmin, sağ olsun. Ya onu ya uşağı toyu görəsən. Xeyrət gələn. Xeyrət gələn. Məşdar, indi isə gedən kəndin ən gəzəl neyvəsinə Fikrət dayı. Kəndin şefini yanına, Fikrət dayı. Gelmese var varsan bir de oldu. Gelirem. Pul batıma gitti. Akif. Beste tutsuzdur onu sen. Dinmeden, sesini dinmeden, kimin kullandığı diye. Sağ olsun. Orada da bir şey. Tam ne neden? Şimdi,
İndi seyirin o al bir çay anamızın Eşref falanın yanına. Eşref anamızın yanına. Gelir ama. Sağ olsun. Hadi bir tane güzel söz. Sağ olsun yere otur. Karavancı var da. Sağ olsun var olsun 20 şirvan verdi. Allah balasını sağ olsun. Sağ olsun. 20 ya 2 gene. Hele kapa diyor. Bravo. Thank you.
Onu bayramda her kişinin yanına gidelim. O yakışır. Yakışır çalkıya. Başa düşün de. Bir tane güzel söz. Behresinin yanına Karavancı kardeş, sağ olsun, var olsun, 7-8 şirvan verdi, Allah parasını saklasın. Thank you.
Come on!